Gel, her vaxtınız xeyir olsun. 8 sotun içində Şuvalanda möhtəşəm bir ev. Yaşıllığa bax. Bax, əsl axtardığınız bağ evi budur. Həm bağı var, həm bağçası. Düz oldu? Məncə olmadı. Şabanla deyir, olsa da bu da olmasa da. Gör necə gözəldir. Hovuza bax, 11 metr uzunluğunda hovuz. Gəl, bu bağın ən maraqlı yerinə aparıram sənə. Yüngülvari kosmetik işlər görülməlidir. Qiyməti də 380 min manatdır. Buna bax, dənizə çıxışı.